Təbibin icraçı direktoru Vüqar Qurbanovun rəhbərliyi etdiyi nümayəndə heyəti Amerika Birləşmiş Ştatlarının Səhiyyə İnformasiya və İdarəetmə Sistemləri Cəmiyyəti tərəfindən təşkil edilən Avropa Sağlamlıq Konfransı və sərgisində iştirak etmək üçün İtaliya Respublikasının Roma şəhərində işgüzar səfərdədir. Avropa Sağlamlıq Konfransı və sərgisində tibbdə süni intellekt geyilə bilən tibbi cihazlar, innovativ startaplarla tanış olmaq mümkündür. Sözü gedən tədbir çərçivəsində HIMSS beynəlxalq akkreditasiya sertifikatı rəsmi olaraq təşkilatın məsul şəxsləri tərəfindən yeni klinikaya təqdim olunub. Sertifikat önəmli qiymətləndirmə modulu hesab olunan elektron tibbi qeydiyyatın adaptasiyası modulu 6-cı səviyyə üzrə təqdim olunub. Sözü gedən modul stasionar xidmət göstərən səhiyyə müəssisələrində istifadə olunur. Sertifikat informasiya texnologiyaları və idarəetmə sistemlərindən ən yaxşı şəkildə istifadə etməklə səhiyyə xidmətinin keyfiyyətli, təhlükəsiz, səmərəli formada daim təkmilləşdirilməsinə görə təqdim olunur. Sənədi təbibin icraçı direktoru Vüqar Qurbanov qəbul edib.